Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Son vaxtlar televiziyalarda aparıcıların ve verilişe dəvət olunan ekspertlerin əndazədən çıxan davranış ve hərəkətler nümayiş etdirmeleri bir-birini təhqir etməyə bir növ dəb halına alıb. Bu günlərdə Xəzər televiziyasında yayımlanan təsir dairəsi verilişində baş verənləri isə əsil biabırçılıq adlandırmaq olar. Belə ki, efirdə ekspert qismində iştirak edən Vəkil Şəfiqə Nağiyeva və fəlsəfə doktoru Anar Vəziroğlu arasında qalmaqal yaşanıb. Bu zaman Anar Vəziroğlu bu qadında ləyaqət yoxdur deyərək canlı efirdə Şəfiqə Nağiyevanın üstünə su atıb. Mövzu ilə bağlı tanınmış teleaparıcı İlgiz Əkbər Yeni Sabah Az'a danışıb. O, bəzən aparıcıların efirdə bu cür hallarla qarşılaşdığını bildirib. Lalə Azərtaş həmin anda necə lazımdırsa o cürdə reaksiya verdi. Bilirsiniz, canlı efirdə hər an hansısa xoş olmayan hadisə baş verə bilər. Sadəcə aparıcı son dərəcə peşəkar olmalıdır. Aparıcı bacarmalıdır ki, baş verə biləcək hadisələrin əvvəlcədən qarşısını alsın ya da hadisəni elə bir şəkildə məcrasına qoysun ki, nə şiş yansın, nə kebab. Elə etmək lazımdır, nə tərəflər bir-birinə düşmən kəsilsin, nə də ictimaiyyətdə ajotaj yaradacaq hansısa ifadələr, hərəkətlər olmasın. Qeyd edək ki, ötən günlərdə Şəfiqə Nağiyeva İlgizlə İzlə proqramını ağlayaraq tərk edib. Buna səbəb isə onun efirdə keçmiş məhbuz olan Nüsrət adlı bəylə davasıdır. Belə ki, Nüsrət münaqişə zamanı vəkilin oğlunun adını çəkib, həm də bəs siz niyə boşanmışsınız sualını ünvanlayıb. Şəfiqə Nağiyeva bu üslubdan narahat olub və efirdən göz yaşı tökərək çıxıb. Həmçinin buna İlgizin şərait yaratdığını deyərək etirazını bildirib.